Qollarım dolana boynuna sənin, həsrətli dodaqlar öpüşə yenə. Elə bir təbiət rəssamın olub, ən gözəl donanı biçib əyninə. Yanağın lalə tək alışır, yanır, gecələr parlayır ay ışığında. Əndamın titrəyən bir gülə bənzər, min cürə sehir var yaraşığında. Hər sözüm bal olur çıxır ağızdan, o gözəl ləvləri əmməyim gəlir. Girib ürəyində olduqca mehman, yıxılıb ordaca ölməyim gəlir. Kimsə çəkə bilməz mən çəkən yükü, mən sevgi adında ağır şələyəm. Sevən ürəklərdə yuva qurmuşam, mən elə özüm də toram, tələyəm. Hər şeir yazanda neçə ceyranı tələyə salmışam, tora salmışam. Bir gözəl sevmişəm dillərə dastan, yazıq ürəyimi zora salmışam. Yazıq ürəyimi zora salmışam. Fikirli gəzirəm, dalğın gəzirəm, yerimi qəlbində tapa bilmirəm. Sevən ürəyimi qəsdən əzirəm, mən ondan ayrılıb qopa bilmirəm. Bu qədər günahı bilsə də yenə, evdəki başımı elə qatıbdı. Gecələr adını sayıqlayanda, söyləyib sakit ol, uşaq yatıbdı. Nə qədər xətrinə dəysəm də sonda, sağ olsun həmişə həyan olubdu. Elə bir möcüzə baş verib onda gizli işlərimdən əyan olubdu. Səhərlər tez durub qaçardım işə, axşamlar evimin yolun azardım. Hər dəfə xəlvəti olan görüşə hər gecə birinə şeir yazardım. Kör olsun gözlərim, lal olsun dilim, mən nələr görmüşəm, nələr demişəm. Neçə məşuqələr, neçə sevgilim, sevgini şəhvətə qurban vermişəm. Ay Nüsrət, sən də mi peşmanlıq çəkib, pərviz tək sirrini aşkar etmisən. Öz halal hümmətin olan qadınla bir köhnə məzara qonaq getmisən. Biz ayrı dünyanın adamlarıyıq, o dəniz mələyi, sular sonası. Mən yorğun yolçuyam, səmtim başqadır, yolumuz kəsişməz bundan sonrası. O qədər şeirlər yarımçıq qalıb, sətirlər inciyib, məndən küsübdü. Arzular natamam, hisslər natamam, ürəyim inciyib, səndən küsübdü. Qoxunu güllərdə axtaran zaman, onlar da qısqandı, üsyan elədi. Yalandan nə deyim, sevdiyim qızın, özüm də bilmirdim qoxusu nədir. Gör neçə illərdə həsrətindəyəm, hələ də əlinə dəyməyib əlim. Üsala satmağa, kama satmağa, hələ var qarşımda gör neçə ilim. Mən yaxşı görmürəm bu gedişatı, dözüb gözləyirəm gör hardan hara. Sevdə onsuz da narkam doğulub, qismətə əzəldən yazılıb qara. Mən yaxşı görmürəm bu gedişatı, dözüb gözləyirəm gör hardan hara. Bu sevdə onsuz da narkam doğulub, qismətə əzəldən yazılıb qara. Fikirli gəzirəm, dalğın gəzirəm, yerimi qəlbində tapa bilmirəm. Sevən ürəyimi qəsdən əzirəm, mən ondan ayrılıb qopa bilmirəm. Bu qədər günahı bilsə də yenə, evdəki başımı elə qatıbdı. Gecələr adını sayıqlayanda, söyləyib sakit ol, uşaq yatıbdı.
Nə qədər xətrinə dəysəm də sonda sağ olsun həmişə həyan olubdu. Elə bir möcüzə baş verib onda gizli işlərimdən əyan olubdu. Səhərlər tez durub qaçardım işə. Axşamlar evimin yolu nazardım. Hər dəfə xəlvəti olan görüşə hərgizə birinə şeir yazardım. Kör olsun gözlərim, lal olsun dilim. Mən nələr görmüşəm, nələr demişəm. Neçə məşuqələr, neçə sevgilim, sevgini şəhvətə qurban vermişəm. Ay Nüsrət, sən də mi peşmanlıq çəkib, pərviz tək sirrini aşkar etmişsən. Öz halal hümmətin olan qadınla bir köhnə məzara qonaq getmişsən. Mənə haralısan soran yerli baz, mən türkün nəvəsi, türkün oğluyam. Vətənin o başı, bu başı olmaz. Mən elə sadəcə dağlar oğluyam. Ay qanmaz mənim üçün nə fərqi axı? Qubatlı Zəngilan mənə doğmadı. Üst rəngli bayraqla Azərbaycanı yaşadaq bu eli, bu doğma adı. Səsimiz qoy gəlsin cıdır düzündən, baxıb qürrələnsin qocaman Şüşə. Oradan da bir salam verək Ağdama, məhəbbət könüllə oxusun qoşa. Xanəmi səs versin bu gözəl səsə, gah zildən oxusun, gah da ki bəmdən, Qədir də hay verib qoşulsun bizə. Oxsun bülbüldən, danışsın şəmdən. İndi anladım mı haralıyam mən? Zəngəzur mahalı göyçə eliyəm. Dağların göz yaşı arazam, kürəm. Mən xalqın qəzəbi yağış seliyəm. İndi anladım mı haralıyam mən? Zəngəzur mahalı göyçə eliyəm. Dağların göz yaşı arazam, kürəm. Mən xalqın qəzəbi yağış seliyəm. O son görüşümüz olmayaydı kaş, sən gəlib mənimlə görüşməyəydin. Heç zaman zəng edib yormazdım səni, sən gərək nömrəni dəyişməyəydin. Mən sənə rast gələn o gündən bəri, olmuşam tüfeyli, olmuşam veyil, sevdiyi insanı dəyişənlərə nömrəsini dəyişmək problem deyil. Hər şeyi dəyişib təzələmisən, elə bil özüm də təzə gəlinsən. Baxma ki, adına şeir yazıram, sən mənim düşmənim, mənə qənimsən. Bəyoğlan səninlə keyfini çəkir, elə bil dünyanın xoşbəxtidir o. Bəlkə də düz deyil, yalan deyirəm, bəlkə də dünyanın bədbəxtidir o. O yazıq nə bilsin əməllərini, bir gün batıracaq onun da adın, ürəkdən sevdiyi vəfasız qızın, bədəni bunundur, ürəyi yadın, bədəni bunundur, ürəyi yadın. O son görüşümüz olmayaydı kaş, sən gəlib mənimlə görüşməyəydin. Heç zaman zəng edib yormazdım səni, sən gərək nömrəni dəyişməyəydin. Mən sənə rast gələn o gündən bəri, olmuşam tüfeyli, olmuşam veyil, sevdiyi insanı dəyişənlərə nömrəsini dəyişmək problem deyil. Hər şeyi dəyişib təzələmisən, elə bil özüm də təzə gəlinsən.
Baxma ki, adına şeir yazıram. Sən mənim düşmənim, mənə qənimsən. Bəyoğlan səninlə keyfini çəkir. Elə bil dünyanın xoşbəxtidir o. Bəlkə də düz deyil, yalan deyirəm. Bəlkə də dünyanın bədbəxtidir o. O yazıq nə bilsin əməllərini? Bir gün batıracaq onun da adın, ürəkdən sevdiyi vəfasız qızın. Bədəni bunundur, ürəyi yadın. Bədəni bunundur, ürəyi yadın. Nə qədər insafsız olsa da oyar. Ürəyə güc edib ayrılanmıram. Baş alıb getsəm də ondan uzağa, dözüb həsrətinə dayanamıram. Hər şair qəlbində bir dünya sığar. Bir şair ürəyi cahana sığmaz. Şairlər şeirlə deyər sözünü. Şeir yazmaq ilə xoşbəxtlik olmaz. O gözəl yadıma düşəndə mənim. Əllərim titrəyir, ürəyim əsir. Onu vəsf eləyib şeir yazanda, ruhum dilə gəlir, qələm tələsir. Nə qədər ağrılı çətin olsa da, bu eşqə qəlbimdə qəbir qazmışam. Adam var dərdini danışa bilmir. Yaxşı ki, mən yenə şeir yazmışam. Adam var dərdini danışa bilmir. Yaxşı ki, mən yenə şeir yazmışam. Nə qədər insafsız olsa da oyar. Ürəyə güc edib ayrılanmıram. Baş alıb getsəm də ondan uzağa, dözüb həsrətinə dayanamıram. Hər şair qəlbində bir dünya sığar. Bir şair ürəyi cahana sığmaz. Şairlər şeirlə deyər sözünü. Şeir yazmaq ilə xoşbəxtlik olmaz. O gözəl yadıma düşəndə mənim. Əllərim titrəyir, ürəyim əsir. Onu vəsf eləyib şeir yazanda, ruhum dilə gəlir, qələm tələsir. Nə qədər ağrılı çətin olsa da, bu eşqə qəlbimdə qəbir qazmışam. Adam var dərdini danışa bilmir. Yaxşı ki, mən yenə şeir yazmışam. Adam var dərdini danışa bilmir. Yaxşı ki, mən yenə şeir yazmışam. Gör neçə ailədə, gör neçə evdə. Xoşbəxt görünməyə çalışır qadın. İçində daşıyır neçə dərdini, dözür olanlara barışır qadın. Başının üstündə gördüyün olub, gedib ər evinə qara gün olub. İşləri dolaşıb kör düyün olub, amansız fələklə yarışır qadın. Kiminə baş tacı, kiminə ardır. Kiminə məşuqə, kiminə yardır. O qədər tək qalan beləsi vardır. Gecələr özü ilə danışır qadın. Canını boğaza gətirib biri. Sevib sesliyini itirib biri. Ömrünü gününü bitirib biri. Çürüyüb torpağa qarışır qadın. Çürüyüb torpağa qarışır qadın. Gülüş var ürəkdən gəlir dodağa. Gülüş var kinayə, isteza olur. Gülüş var körpəyə layla kimidir. Gülüş var ürəkdən ürəyə dolur. Sənin gülüşün də tamam başqadır. Dodaqdan çıxmamış dolur qəlbimə.
Elə bil gözlərin dil açıb deyir, toxunma sən Allah bu sarı simə. Hər dəfə güləndə gözün yol çəkir. Elə bil ox olur, çatılır qaşlar. Sənin gülüşünlə canlanır hər yan, çəmən gözəlləşir, gül açır daşlar. Vallah bu gülüşlə alıb ağlımı, axırda salarsan çöllərə məni. Mən sənə hər zaman çiçəyim dedim, sən isə qısqandın güllərə məni. Hər dəfə baxdıqca yanaqlarına, sanki dağ laləsi zambaq görürəm. Hamıya dar gələn qara dünyanı, sənin gözlərində dümmaq görürəm. Nədənsə lal oldu, tutuldu dilin, danışa bilmədin, dinə bilmədin. Bir salam yazmağa gəlmədi əlin, sevgini mənimlə bölə bilmədin. Soruşub eləmə nəyinə lazım, özüm də bilmirəm necəyəm indi. Məhv edib əzdiyin yaralı ürək, yazdığım ən gözəl şeir sənindir. Bu qədər zamanda vaxtın olmadı, nə bir zəng elədin, nə mesaj yazdın. Qalmışdın ikili yol ayrıcında, girdin ürəyimə yolunu azdın. Sən özgə qismət, mən özgə yarı. Birimiz günahıq, birimiz haram. Hər dəfə yadıma salanda sənə ağrıyırsın, həm də sən vuran yaram. O qədər ağırdı sevgi kəlməsi, sevənlər qısılıb künstə qalıbdı. Cəmaat sevgidən dərd çəkirindi, məni şeirlərim dərdə salıbdı. Məni şeirlərim dərdə salıbdı.